Həvəskar Kubok gücünün daha bir qarşılaşması. Akola Team komandası ilə Yasamal komandası qarşı qarşıya gəlir. Kənan kapitan durması keçmədi və qol! Seymur qaydan qövətli zərbə ilə topu qapıda keçirdi. Qapı sadəcə topu izləyə bildi. Gəlin qol tıçlarına baxaq. Hesab 1-0 olur. Yasamal komandası 1, Akola Team komandası 0. Vahid. Oğlar 1-0. Adirin zərbəsi alınmadı. Vahid, Teymurlu oynadı. Top etkisi, zərbə Fahi. Seymur bu zərbəsini dəf etməyə batardı. Orxa. Nadir, zərbə salamadı. Faik komanda yoldaşı ile oynadı. Faik. Nadir zərbəsi Faik'den keçmədi. Dəf etməyə bacardı bu zərbəni. Akola Team komandasının üzüm cəhdini izləyəcəyi. Kirdilər topu Seymur. Top onda da cinah dəyişdi Vahid. Kirdi topu Orxan. Alamadı Yusif. Uzun oynadı Seymur'a doğru. Vahid. Vahid uzandı ve götürdü topu. Seymur. Ruhi ile oynadı. Teymur. Ruhi. Teymur. Teymur. Seymur çok da önemli şey Teymur'a karşı. Faik. Serbest geçmedi. Mahmut. Üzülürüm. O iyiydi bu. Orxan. Serbe kapıya. Direvani oldu. Kənan, kapitan yan xəttdən topu oyuna daxil etdi. Hüsam, Kənan. Seymur. Faik. Teymur. Hüsam. Nadirə doğru Teymur araya girmişdi. Üstəm zərbəsi. Fət bloklamışdı zərbəni.
Sərmə zərbəsi olacaq. Top. Qlatim komandasının oyuncularının əlinə deymişdi. Ülkəli bir nöqtədir. Adir. Sərbəsi keçmədi barajdan. Yusif Kənan. Qapıdan zərbə olacaq. Faiq uzun oynadı. Qarşısına Kənan olur. Zərbə qapıyı alamadı. Vahid. Zərbəsi keçmədi İlfətdə. Kənan keçdi bir rəqibini. Ötürmə, zərbə və qol. Nadir. Topu qapıdan keçirdi. Kənan qol təkrarına baxaq. Hesab 2-0 olur. Yasamal komandası 2. Akıllı tim komandası 0. Top son olarak Nadir qapıdan keçirmişdi. Nadir zərbə və qol. Dubl edir Nadir. Bir qol gəlir Yasamal komandasından. Gəl qol təkrarına baxaq. Hesab 3-0 olur. Başda pas, Samin və qol. 3-1 olur hesab-hesabdan bəhs edirdim elə. Samin topu qapıdan keçirdi. Gəlin qol keçirənə baxaq. Hesab 3-1 olur. Yasamal komandası 3. Akula tim komandası 1. Top son olarak Zamin kapıdan keçirmişdi. Zamin məhz Rüfətin yerine meydana daxil olmuşdu ki top kapıdan keçirməyi bacardı. Hadi. Sən zərbə olacaq. Uzaqlaşdırdı. Orxan. Ötürmədə. Yanlış görmüşdülər. Teymur. Topu yenidən komandasına qazandırdı. Vahid. Kənan. Başda Teymur var. Keçə bilmədi ona. Teymurun zərbəsi. Qapçı Yusif. Gözəl qüvvətli zərbəni yaxşı dəf etdi. Çünsən zərbə olacaq. Nadir, keçmək istədi rəqimini alamadı.
Seymour. Serbe alamadı. Timur. Rafası Zamin. Nadir Vahit. Serbesi. Son müdahale. Kohin'den geldi. İlk öncə Vadim Zərbəsini Faiq dəf etmişdi, yüksələn topu Ruhin qapçını sığortaladı, baş zərbəsi ilə uzaqlaşdırdı. Seymour, Vahid, Arapasa, zərbə Üstəmin toxunuşu, qeyri dəqiqə qalında çivə düşə bilmədi. Fərqi bir dəqiqə də artıra bilərdi. Orxan, Seymour keçir rəqibini. Kenan. Üstem. Timur. İşte imkan vermedi ona. Nadir, Vahid. Kafasına pas, Nadir. Salamadı. Timur. Nadeş'te Rohin. Samin. Şansı elden verir. Zərbəsi çox pis alanda. Şanin vurma istedi. Zərbə indirmek istedi, alınmadı. Vahid. Kenan. Vahid sürüşerek uzaklaştırmıştı. Orada Akulatin komandasına daha bir değişikliği olur. Orhan'ın yerine Ferit meydanda da. Kenan. Kenan. Seymour. Vahid. Seymour. Serbe ve gol. Top tartısının ayakları arasından kapıya daxil oldu. Gəlin gol tekrarına baxaq. Saf 4-1 olur. Samal komandası 4. Akula Team komandası 1. Vahid. Zərbe kapıya geçmedi. Zərbeni xəll indirmişdi. Burada Xəlil.
Rüstem yerdə meydana daxil olan oyuncu da. Temur, Fərid. Temur uzaqladı topu. Davamında isə Temur yerdə qaldı. Kovluğu vardı ona qarşı. Təhlükəli bir nöqtədən cərbə zərbəsi olacaq. Yasamal komandasının qapısı qarşıda Temur. Zərbə qapıya. Son anda Yusif. Qüvvətli zərbəni dəf etməyi bacardı. Timur. Bu arada Yasamal komandasında daha bir dəyişiklik olub. Kənanın yerinə Fərid meydandadır. Kaptanın yerinə. Xəlil. Ortayı çevirdi Faik. Nadir, zami mane olurdu ona. Teymur. Başında Fərd var. Keç onu ötürmə, Ruhin. Zərbə alınmadı. Seymurdan keçmədi. Top təkrar Ruhin'də qalır. Daha bir zərbə. Seymur cüssəsi ilə zərbənin qarşısını kəsdi. Top qapıcı çatmamış, həll eləyir məsələni. Faik, Fərdli oynadı. Zamin. Güzel zərbə. Topunuş var idi. Güzel zərbə olacaq. Faik uzaqlaşdırdı. Kənan. Orxan Faik. Uzun oynadı. Samin çevirməyəcəkdi topu alamadı. Xəlil. Vahid. Səhvələr Ruhi ilə. Ruhin. Orxan. Mutla paslaşdı. Top etkisi. Kənan topu komandasına qazandırmışdı. Nadir, zərbə, Faik. Təkrar zərbə alınmadı. Faik artıq qapısında 4 top görsə də deyə bilərəm ki, artıq bir neçə gözəl qurtarışla da yadda qalıb. Vahid. Kənan və qol. Kapitan topu qapıdan keçirir. 5-1. Kənan qol təkrarına baxaq. Bayağı. Araz da aklıma sen açın o yüzden.
Hesap 5-1 olur. 44'e yükselir. Yasama komandası 5. Akula tim komandası 1. Mahmut serbest alınmadı. Zərbə olacaq. Vahid Fərid cinayə dəyişdi. Kənan saxlaya bilmədi topu. Fərid Faik uzun oynadı. Şilən Fərid olar. Artıq 6-cı faldı. O demək ki, qapı 10 metrlə birbaşa zərbə olacaq. Hakim bildirir ki, bu son zərbə olacaq 6-cı faal olduğuna görə. 6-cı faal olduğuna görə 10 metrlə birbaşa zərbə. Hakim bildirdi ki, bu faaldan sonra birincisi bitir. Bir zərbə olacaq. Zərbə Faik! Sağ ol Faik! Bu zərbəni də dəf etməyi bacardı. Birincisi bitdi, bir neçə dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. İkincisi de başlayır, oyun kaldığı yerden devam edir. Nezarete satırım ki hesab 5-1'di. Yasamal komandası 5-1 hesabı ile Akula tim komandası karşısında öndədir. İkincisi de zineler gözləyir. Akula tim komandası geri dönüş edə biləcək mi yoxsa? Yasamal komandası üstünlüğünü bir qədər də artıracaq mı? Fərid Zinalı değiştir Rüstem. Fərid. Oğullar 1-0. Nadir'in zərbəsi alamadı. Rıza Yusuf çıxışda düzgün oynamışdı. Dırmaq əllə doğru vahiddən. Bir dəqiqə alınır. Fərid Ülfət Vahid Xəlil alınmadı. Bu da digər tərəfdə idi. Sadə bir toxunuşla topu qapıdan keçirə bilərdi. Şanssız bir an Xəlil üçün. Faik Fərid Rıza
Bu arada akıllı tim komandasında təşkili olub. Hızla da meydandadır. Birincisindən fərqli olaraq. Sami Vahid Kenan'ın zərbəsi alınmadı. Kapıdan keçirə bilmədi Kenan. Vahid Erxan Orxan'la meydan tərk etmişdi Nadir Vahid. Hüsamin zərbəsi və qol. Fərqi 5-ə yüksəldir Rüstəm. Gəlin qoltukçılara baxaq. Hesab 6-1 olur. Samal komandası 6. Akıllı tim komandası 1. Teymur. Vahid. Nadir. Fəqo. Bu kapıya yönətdi. Gəlin qol tekrara baxaq. Nadir'in zərbəsi Faiq. Bu hesab 7-1 olub artıq. Vahid zərbəsi Faiq. Saadettin, biraz sual. Saman komandası 7, Akula tim komandası 1. Rıza zərbəsi alamadı. Top kapıdan xeyli aralı keçir. Hüseyin uzaqlaşdırdı Vahid. Nadir zərbə və qol. Nadirdən daha bir qol gəlir. Gəlin qoltuğa görə baxaq. Hesab 8-1-də artıq. Saman komandası 8-1 hesabı ilə Akula tim komandası qarşısında öndədir. Seymur Vahid. Ötürmə Nadir. Zadə bir toxunuş ilə qapı qapıya göndərə bilərdi. Alınmadı bu səfər. Bu səfər yararlana bilmədi.
Seymour. Ara pası çata bilmədi Vahid. Sürətli alınır götürmə. Uzun oynadı, ötürdüyü yerdə heç bir komanda yollaş yox idi. Yusuf, vayda doğru. Temur. Hüsam. Nadir. Nadir'in zərbəsi alınmadı bu səfər. Çəsib düşə bilmədi. Rohin. Azad çönmək istədi, alamadı Rüstəm. Kənan. Pressing var da Akula team komandasından. Anvar. Zərbə alınmadı. Vahid. Ora pası Kənan. Vahid dəf etdi. Nadir. Sami. Kənan topu. Osuna qazandırmışdı zərbə. Keçmədi Rızanın zərbəsi Yusif. 3-3 zərbə olacaq. Artıq qapçı ilə təbədə etdilər Vahid. Təkrar zərbə alınmadı. Top qapıdan keçmədi. Rohin də sına köməyə gəlmişdi. Seymour. Seymour. Seymour zərbə indirə bilər. Dirək mane oldu. Seymour. Rohin. Sən Vahid. Tirdi topu Vahid. Mahmud. Sərbəsi keçmədi. Vahid topu aldı zamindən. Nadir. Zərbə və qol. Bir anlıq büdürədi. Qaldı və zərbə indirdi. Topu qapıdan keçirdi. Gələn qol təkrar baxaq. Savarta 9-1-di bu arada. Cərmə zərbəsi Yusifin zərbəsi alınmadı. Samal komandası 9-1 hesabı ilə Akula team qarşısında öndədir. Akula team komandasına
faul var artıq. Diqqətli olmalıdır. Son bir faul. Kapiyon metrli birbaşa zərbə olacaq deməkdir. Topu Vahid. Zərbə və qol. Arda-arda nadirdən qollar gəlir. Gəlin qolta işlərinə baxaq. Nadir zərbəsi faul. Hesab 11 olur. Fərq 9-a yüksəlib artıq. Rohin. Rohinin zərbəsi və qol. Rohin topu qapıdan keçirir. Fərqi bir qədər azaldır. Gəlin qol təkrara baxaq. Seymur və qol. Daha bir qol gəlir. Sabah komandasından gəlin qol təkrarına baxaq. Gəlişinə bir toxunuşla topu qapıya yönəltdi. Üstdən yerinə bir müdaxilə. Şülsən zərbə olacaq Yasamal komandasının qapısı qarşısına. Uzun oynadı. Şey var. Atıra doğru. Uzaklaştırdı. Sami. Rohin. Orhan. Sami. Rıza. Uzaklaştırdı. Vay, topu rəqibin ayaqları arasından atdı. Vahir, ay Vahir, gəl düşdü.
Topun arkasında Vahid. 10 metre bir başa zərb olacaq. Zərbə alınmadı. Topu qapıdan keçirə bilmədi. Rıza qapıya yönəltmişdir Rüstəm. Vahid zərbəsi Faiq. Hesab arasındakı fərq çox böyük olsa da Faiq məncə komandasının ən yaxşılarından idi bugün. Çox gözəl qurtarışlar da yadda qaldı. Gol! Gözəl bir gol gəlir. Məsələn, Mal komandasından xəyal topuya. Başlıqda olaraq qapıya ömrətdi. Hələ hakim oyunu bitirir. Samal komandası 12 2 hesab ilə Akula Team komandasına qalib gəlirlər. 2 komandaya digər görüşlərdə uğurlar.